Bərdədə Qarabağ Regional Dost Mərkəzində Reha Point məntəqəsi istifadəyə verilib. Mərkəzdə bölgədə yaşayan 50-li olan şəxslərə ambulator formada müalicəvi bədən tərbiyəsi, əmək terapiyası, psixoloq və logoped xidmətlərinin göstərilməsi, onların ehtiyac duyduqları reabilitasiya vasitələri ilə təminatının həyata keçirilməsi nəzərdə tutulub. Beynəlxalq 50-li olan şəxslər günü ilə əlaqədar Reha Point-də açıq qapı günləri elan edilib. Bərdə və ətraf rayonlarda yaşayan 50-li olan şəxslər, müharibə veteranları, şəhid ailələri və müharibədən zərər çəkmiş vətəndaşlar üçün sosial-psixoloji xidmətlər göstərilir. Açıq qapı günləri dekabrın 3-ünə dək davam edəcək. Reha Point-ın məqsədi regiondakı əlilliyi olan şəxslərin reabilitasiya əlçatanlığını təmin etmək, burada belə deyək ki, göstərilən xidmətlərin davamlılığını təmin edə bilməkdir. Əlavə olaraq bu Reha Point-lərimizdə reabilitasiya vasitələri ilə təminat həyata keçiriləcəkdir vətəndaşlarımız üçün və regionların reabilitasiya infrastrukturunun genişləndirilməsi baş tutacaqdır. Burada əsas məqsəd vətəndaşlarımıza müalicəvi bədən tərbiyəsi, logopediya, psixoloq, əmək terapiyası kimi reabilitasiya xidmətləri ilə təmin etməkdir